Mərkəzləşdirilmiş istilik sistemləri, o cümlədən məhəllə qazanxanaları və ya hər hansı bir binanın mərkəzləşdirilmiş qazanxanaları üçün tarif qiymətləri aşağı salınıb. Bunu Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev deyib. O bildirib ki, qazın qiyməti ilə bağlı qeyri-əhali abonentlər üzrə tariflərdə də dəyişiklik edilib. Bu çox bir müsbət bir dəyişiklikdir. Yəni bizə dəfələrlə də müraciət olmuşdur, həm dövlətə, həm bizə bu müraciətlər olmuşdur ki, istilik sistemləri, mərkəzi istilik sistemləri olan MTK-lar deyə, yaşayış məntəqələri deyə, o cümlədən Azər istilik, yəni qazın qiymətində müəyyən dəyişikliyin olması. Çünki həmin limitdən istifadə edilmir. Bilirsiniz ki, həmin mərkəzi istilik sistemi olan yaşayış binalarına, o cümlədən Azər istiliyə əvvəl qazın qiyməti 1 kubu 20 qəpik idi, yəni 1000 kubu 200 manat. Ancaq yeni tariflə bu qiymət aşağı salınıbdır. Bu yeni tariflə artıq bu 20 qəpik deyil, 13 qəpikdir. Bu çox bir müsbət bir yanaşmadır. Çünki artıq bu dünyanın bütün ölkələrində, çox ölkələrində demək olar ki, mərkəzləşmiş istilik sistemlərindən istifadə edilir. Yəni mərkəzləşmiş istilik sistemləri nəinki qaz məsrəfini, gələcəkdə qaz defisitinin qarşısının alınmasına, o cümlədən bu ekoloji cəhətdən çox üstünlüyü vardır. Yəni təsəvvür edin, hər bir binada, hər bir yaşayış evində hərə ayrıca kombi quraşdırılır və o kombidən ayrılan o yanmış məhsul atmosferə buraxılması və o mərtəbələr arası bunun paylaşması bu nə qədər ekoloji problem yaradır. Ona görə bu tarif mərkəzləşmiş istilik sisteminin gələcəkdə daha da artmasına gətirib çıxacaq. Yenə də təşkil edirəm, mərkəzləşmiş istilik sistemlərində o cümlədən məhəllə qazanxanaları və hər hansı bir binanın mərkəzləşmiş qazanxanalarında tarif qiymətləri aşağı salınıb. 20 qəpikdən 13 qəpiyə. Qeyd edək ki, Tarif Şurasının bugünkü qərarı əsasında təbii qazın qiyməti ilə bağlı tariflərdə dəyişiklik edilib. Əvvəl 2 tarif mövcud idi, yəni 10 qəpik və 20 qəpik tariflər. 2200 kubmetrə qədər 1000 kubmetr qazın qiyməti 100 manat idi. 2200 kubmetrdən yuxarı 1000 kubmetr qazın qiyməti isə 200 manat idi. Bu isə abonentlərin 80%-ə qədərini təşkil edirdi. Yeni tarifdə isə bu rəqəmlərdə dəyişiklik olub. İllik istehsal həcmi 2200 kubmetrdən 1200 kubmetrə kimi endirilib. 2020-ci il və son 5 ayın araşdırması göstərir ki, ümumi abonentlərin 51%-ni təşkil edəcək. Bu gün 2,4 milyon abonent var və onların 1,3 milyona yaxını qaz limiti çərçivəsində, yəni 1 kubmetr 10 qəpik, 1000 kubmetri 100 manatdan istifadə edə biləcək. Növbəti limiti isə 1200 ilə 2500 kubmetr arasında bölünüb. Bu aralıqda olan həcm üçün isə 1000 kubmetr 200 manatdan, yəni 1 kubmetr 20 qəpikdən ödəniləcək. 2500 kubmetrdən yuxarı istifadə üçün isə 1 kubmetr 25 qəpikdən, 1000 kubmetr isə 250 manatdan müəyyənləşib.